Bak Vakıf Həsənovun qanunsuz deyir yer zəbt eləmişsən. Mənim zəbt elədiyim yer qanunsuzdur. Vakıf Həsənovun zəbt elədiyi yer qanun oldu. Qarqar oradan özəlləşdirifdi daç çarxanası. Aparıb dövlət hesabına gələn artizeni vurdurub qarqarda daç çarxanasının böyründə bir artizen camaat tutabdır bu dəqişmə. Vakıf Həsənova bir artizen dövlət artizeni. Vakıf Həsənovun daç çarxanasına axır. Niyə bunu araşdırmır dövlət? Niyə bax cənab prezident göstəriş vermiş ki, gedin ağdan bir araşdırın. Ağdam rayonu Əfəli kənd sakini Quliyev Akif, Ağdam rayon icra başçısı Vaqif Həsənovun ona məxsus 60 ton taxılı məhv etdiyini iddia edir. Bu haqda geniş müsahibə verən kənd sakini icra başçısının əməli haqda dəfələrlə aidiyyəti qurumlara müraciət etdiyini, lakin bir nəticəsinin olmadığını bildirir. Hər vaxtınız xeyir olsun, əziz və dəyərli dostlar, sizlərin hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm, çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz ailənin probleminin istimalləşməsinə dəstək olursunuz. Əziz dəyərli dostlar, bu günləri şikayətçimiz Ağdam rayonunun Əfətli kəndindən Quliyev Akifdir. Bildirim ki, Akif uzun müddətdir ki, Ağdam rayon icra hakimiyyətinin başçısı Vaqif Həsənovla bağlı müxtəlif dövlət orqanlarına müraciət etməyinə baxmayaraq, təəssüf olsun ki, vətəndaşın şikayəti bu günə qədər eşidilməmişdir. Zəhmət olmasa ilk öncə bir daha özünüz ad soyadınızı bildirin. Ağdam rayon Əfətli kənd sakini Quliyev Akif Bəhmənoğlu. Telefon nömrəsi deyin. 050-974-28-92. Bir də zəhmət olsun, möhkəm danışın. Akif bəy, nə ilə bağlıdır şikayətiniz? Mətbuata məlumdur, bütün Azərbaycanda belə deyək, Respublika Prezident Aparatı, Prezident Aparatının köməkçiləri, Daxil İşlər Nazirliyi, Baş Prokurorluq, mən Kamran Əliyevin də qəbulunda olmuşam. Vaqif Həsənov mənim 60 tona qədər taxılımı məhv eləyibdir. Bu günlərim 11 nəfərdən ibarət. Ailə üzvlərimiz demək olar ki, adi yavan çörək tap yiyə bilmir. Vaqif Həsənovun bu hərəkətləri ilə bağlı biz dəfələrlə prezidentə, birinci vitse prezidentinə, baş nazirə şikayətlər yazmışıq. Bizim yazdığımız şikayətlərə baxmayaraq, deməli Vaqif Həsənov əksinə bizim üstümüzə gəlir. Bizi məhkəmələrdə süründürür. 11 nəfərdən ibarət ailə üzvüm mənim bu dəqiqə adi yavan çörək tap yiyə bilmir. Azərbaycanda taxıl çatışmamazlığı olduğuna baxmayaraq Vaqif Həsənov 60 ton taxılı məhv eləyibdir. Bununla bağlı Vaqif Həsənov cavab verməlidir, qanun qarşısında cavab verməlidir. Mən dəfələrlə Vaqif Həsənova dedim ki, Vaqif Həsənov, mən o yer demirsiniz qanunsuz zəbt eləyib. Əvvəla qanunsuz yer zəbt eləməmişəm, mən özüm qanundan anlayış olan adamım. Yer lap qanunsuz zəbt eləmişəm, bəli. Mən yerdən uzaqlaşdım, kənarlaşdım. Həmən o taxılı qoymayın yana, piçin verin dövlətə, körpələr evinə keçirdiyin, yetimlər evinə keçirdiyin. Mənim bir-birə Vaqif Həsənova çağırışıma baxmayaraq, Vaqif Həsənov mənim 60 ton taxılımı məhv elədi. Bu günlərim ölkədə taxıl çatışmamazlığı var. Dövlət başçısı sərəncam imzaladı, taxılın qiyməti 58 qəpikdir. 58 qəpik olduğuna baxmayaraq, taxıl 60 qəpiyə dalmaq mümkün deyil. Bir belə çətinliklərə baxmayaraq, Vaqif Həsənov heç bir reaksiya vermir. Deməli, bizim bu taxılı məhv elədiyi ilə bağlı heç ara izahat vermir, heç kim Vaqif Həsənovdan izahat tələb eləmir. Vaqif Həsənovun arxasında kimlər durduğu mənə məlumdur. Deməli, Vaqif Həsənovun arxasında Zeynal Nağdəliyev, Ramiz Mehdiyev, Prezident Aparatının Mətbuat Xidmətinin katibi, deməli, Azər Qasımov, biz dəfələrlə Süleyman İsmailov Ərzəbə Şikayətlər Şöbəsinin müdirinə dəfələrlə şikayətlər eləmişik. Əlimizdə kitansiyalarımız var. Bizim şikayətləri göndərilər Vaqif Həsənovun üstünə. Bu nə qanundur, bu nə idarəçilikdir. Vaqif Həsənovdan şikayət edirik ki, Vaqif Həsənov qanunu pozur. Vaqif Həsənov rüşvət xorluğuna məşğul olur. Vaqif Həsənovun qardaşı gəlir, ergidə qanunsuz torpaq alveri ilə məşğul olur. Artizanlar vurdurur, ondan bundan pul alır. Bunun səs yazıları bizdədir. Kifayət qədər əlimizdə faqlar var. Biz bunu şikayət edirik prezident aparatına. Prezidentdən xəbərsiz prezidentin köməkçiləri, Vaqif Həsənovun havadarları göndərirlər Vaqif Həsənovun üstündəki Vaqif Həsənovun bunu araşdır. Vaqif öz şikayətini necə araşdıra bilər? Bax, mənim üçün bu maraqlıdır. Qaldı da ki, indi təzəli üçün bizim bu şikayətlərdən sonra Ağdamdan bəzi dostlarımız da var, hansı ki, onlar da Vaqif Həsənovun təzyiqinə məruz qalıbdır. Vaqif Həsənov təzə bir tendensiya çıxıbdı ölkədə. Müstəqim Məmmədov Tərtərin icra başçısı təzə bir mod salıbdı. Şəhid ailələrinin toyunda oynamaq. Da Vaqif Həsənov, o Müstəqim Məmmədov oynayandan bəri indiyənə qədər da harda şəhid ailəsi? Şəhid ailəsi çığır rajından ölür, çörək vermir ona. Sosial problemlərində məşğul olmur. Toyda gedib qol götürüb oynayır. Qardaş, toyda oynamaq şəhid ailələrinin problemlərini həll eləmək deyil. Sən kim allarsan? İlham Əliyev allarsan sən. İlham Əliyev, cənab prezident, 7-dən 77-yə qədər hər şeyi bilir. Sizin toyda oynamağınız
vətəndaşların, şəhid ailələrinin, qazilərin sosial problemlərini həll eləmək demək deyil. Mən cənab prezidentə müraciət edirəm, birinci vissiyyə prezidentinə müraciət edirəm. Ağdam rayonu icra hakimiyyətinin başçısı, harada azad söz fikirli insanlar var, jurnalistlər var, icra başçılarının haqqında qanuni şəkildə, belə deyək də, onların haqlı olaraq götürüb şikayət elədiyi bir halda icra başçılar onları məhkəmələrdə süründürür. Bu nə tendensiyadır, bu nədir belə, bunu biz kimə deyək dərdimiz? Halbuki cənab İlham Əliyev özü şəxsən müraciət edib ki, mənə məktublar göndərib. Deyir ki, mənə prezident aparatını yeniləmişəm, əməkdaşlarını yeniləmişəm, yəni biz məktublara baxacaq. Deməli, cənab prezident milli strategiya haqqında qanun qəbul olunubdur. İctimaiyyətə çağırış edir ki, siqnallar verin, məktublar yazın. Biz siqnallar verdikcə daha da Vaqif Həsənov şiddətlənir, daha da belə deyək, bizim şikayətlərimizdən əsəbləşir, bizi verir məhkəmələrə. Qardaş, biz dərdimizi kimə deyək? Biz nə qədər Vaqif Həsənovun təzyiqinə məruz qalacaq? Bax, Vaqif Həsənovun qanunsuz deyir, yer zəbt eləmişsən. Mənim zəbt elədiyim yer qanunsuzdur, Vaqif Həsənovun zəbt elədiyi yer qanun oldu. Qarqar oradan özəlləşdirildi, daç çarxanası. Aparıb dövlət hesabına gələn artizeni vurdurub Qarqarda daç çarxanasının böyründə bir artizen camaat tutabdır bir dəqişmə. Vaqif Həsənova bir artizen dövlət artizeni, Vaqif Həsənovun daç çarxanasına axır. Niyə bunu araşdırmır dövlət? Niyə bax, cənab prezident göstəriş vermiş ki, gedin ağdan bir araşdırın. Nə qədər olacaqdır bu? Bax, biz niyə baş götürük, hara gedik? 30 ildir işğal altındadır bizim ağdan torpaqlar. İndi işğaldan azad olunubdur, gəlib torpaqlar qaytarılıbdır, Vaqif Həsənov işğal edibdir indi. Qohumlarının adına, qardaşının adına, özünün adına, nə bilim, yaxınlarının adına. Bu elədiyi torpaq zəftləri qanun oldu. Mən 10 hektar torpaq əymişəm, orada taxıl əymişəm özdə. Ailəni dolandırmaqdan ötəri. Mənimki qanunsuz oldu. Halbuki o torpaq da sizə Vaqif Həsənov verir. Bəli, Vaqif Həsənov verirdi. Nəyə görə, bax, mən baş prokurorluğa müraciət edirəm buradan, cənab Kəmran Əliyevə. 37 nəfərin 372 hektardan qanunsuz torpaqdan istifadə elədiyini göndərmişəm mən. Baş prokurorluğa da göndərmişəm, rayon prokurorluğuna da göndərmişəm, polis idarəsinə də göndərmişəm. Nəyə görə 37 nəfərə cinayət işi başlanılmır? 37 nəfər 20 ildir qanunsuz torpaqdan istifadə edirlər. Dövlət vergisindən yayınıflar 1. Sənədləri yoxdur 2. Niyə bunlara qanunsuz torpaqdan istifadə elədiklərinə görə cinayət işi başlamırlar? Mən 10 günün içində taxıl səpmişəm. Mən 10 gün də torpağa etdiyim, ma cinayət işi başlayırlar. Yaxşı, başlasınlar, razıyam. Əgər qanunsuz əbd eləmişəmsə, başlasınlar. Vaqif Həsənov bütün istintak hərəkətlərində istintakın gedişini saxtalaşdırdı, subutları saxtalaşdırdı, bir tərəfli istintak başa çatdırdı. Cinayət işi aparıldı. İndi də məhkəmədə dişimiz Bərdədə, deməli, Bərdə rayon məhkəməsinin hakimi Qamət Əbilovun sədriliyi ilə keçirilir. Ayın 9-da bizim məhkəməmizdir. Vaqif Həsənov bütün güc imkanlarından istifadə edir, qardaşlarının özünün. Demək olar ki, mağa qarşı bunlar kampaniya aparırlar ki, mən həbs elətdirələr. Qardaş, taxıl əkənin deyənə qədər kim həbs edirdilər, qalmışam mən. Taxıl əkəni həbs edir bu ölkədə hüquq mühafizə orqanları. Taxıl əkmişik də biz nə qarmışıq ki, nə işə keydik onlar? Nə işə keydik ki, biz işin olmasın bizlə? Mən cənab prezidentə müraciət edirəm. Vaqif Həsənovun qanun pozuntusu bir deyil, iki deyil. Vaqif Həsənovun özünü rüşvət alması ilə bağlı sosial şəbəkələrdə kifayət qədər faktlar var. Kifayət qədər faktlar var. Əgər səhv deyirəm, Vaqif Həsənov bir dənə də xüsusi ittiham qaydasında versin mənim həkimiyi, mən sübut edim. Bu nədir belə? Bu nə idarəçilikdir? Bu rayonu niyə bu günə qoydular? Bu cəmaati niyə bu günə saldılar bunlar? Nə şəhid ailəsi demir, nə qazi ailəsi demir, nə adi vətəndaş demir. Qardaş, mən 11 nəfərdən ibarət mənim ailə üzvüm var. 11 nəfərdən ibarət ailə üzvü bir yerdən 1 manat pul almır. Bir yerdə işləyənim yoxdur. Vaqif Həsənov, bəs yaxşı, biz niyə bu rayonu sizə tutdurubdular? Siz icra hakimiyyətinə gələndən bəri Ağdam rayonunun icra hakimiyyətində idarələrin hamısı sənin keçicilərindir. Biz bunu bilirik, sən apardın kadr silahı, bax bundan ibarətdir. Niyə bizi danışdırırsan sən? Mən cənab prezidentə müraciət edirəm. Xahiş edirəm cənab prezident bu məsələni nəzarətə götürsün. Vaqif Həsənov haqqında ciddi tədbir görülsün, ölçü götürülsün. Heç də o biri rayonlarda həbs olunan icra başçılarının əməlinə Vaqif Həsənovun əməli az deyil. Mən bunu kifayət qədər sübut eləməyə məmləmdə faktlar var. Mən bunun hamısını, hansı bir istintak orqanı, hansı bir hüquq mühafizə orqanı, məni dindirəsi olsa mən o faktları qoyacağım ortaya. Mən cənab prezidentdən yenə xahiş edirəm. Xahiş edirəm ki, bu məsələni ciddi nəzarətə götürsün. Bu məsələnin araşdırılması ilə bağlı göstəriş verilsin. Ağdam rayonunda devlet torpağı, devlet fondu torpaqlarının başına Vaqif Həsənov elə bir oyun açıbdı ki, deməli
Haranı tərpəsən orada korrupsiya faktı var. Haranı tərpəsən orada rüşvət xorluq var. Və Vaqif Həsənovun özü kənara durandan sonra qardaşı Natiq Həsənov Ağdamda deməli ergə ərazisində qanunsuz artistin vurdurur. Ondan bundan pul alır. Heç də vurdurub eləmirik. Gəl cəmatı alladır, deyir ki, artistin vurduracağım. Gəl onu alladır, 30 min alır, deyirsə torpaq verəcəm. Onun hamısının səs yazıları məndədir. Vaqif Həsənov da gedib maraqlanırmış ki, güvən mən kimdənsə pul alıb, kimsə işə düzəlirəm. Allah şahiddir ki, mənim cimdə bir qəpiyim olmur, mən çörək tapıram yeməyə. Mən belə bir vəziyyətdə kimdənsə pul alıb, mən kimsə işə düzəlirəm. Mən dələduzluğuna macinayət işi başlatmaq istəyir. Mən burada müraciət edirəm Vaqif Həsənova. Dələduz Vaqif Həsənovun özüdür, dələduz Vaqif Həsənovun qardaşıdır, dələduz Vaqif Həsənovun tanıdığı adamlardır. Mən dələduz deyil. Mənim bu qədər qardaş. Olub mu ki, Vaqif Həsənovun qəbuluna gedəsiniz, bir söhbət eləyəsiniz, şikayətinizi siz? Mən Vaqif Həsənovun qəbuluna gedəm. Yəni bir icra başçıda ən azından... Vaqif Həsənov məni küçədə gedəndə də məni ehtiyatla hərələnəm ki, məni güllə ilə atdıracaq, məni bıçaqla vurduracaq. Vaqif Həsənov məni qəbul edir ki, mən onu qəbul edirəm. Vaqif Həsənov 4 ildə mənə Allahın zülmünü verirdi. Bu adamı gələndən bugünkü günə qədər. Bir il mənə cinayət şaşdırdı, bir yumruğa mənə 9 ay suntaq apartdırdı, mənə bir il iş verdirdi, şərt iş aldım mən. Vaqif Həsənovun qəbulunda mənim nə işim var? Vaqif Həsənov şəhid ailələrini qəbul eləmir.